Sayın dinleyenler, programımızın qonağı siyasi fəal Əjdər Tağızadə ilə keçən noyabr ayının etirazlarından sonra İran Azərbaycanında siyasi atmosferi danışacaq. Əjdər bəy, noyabr ayının etirazlarında xəbər agentliklərinə görə 1500 insan öldürüldü. İran Azərbaycanında bu etirazlar nə şəkildə həyata keçirildi? Təbrizdə bu etirazlar nə şəkildə oldu? Çox sağ olasınız bəy. Bildiyiniz kimi bu növbəti olaraq bir zamanlar deyirdilər ki, İran adlanan yerdə hər bir 30 ildə bir çalxalanma var. Sonralar bu 10 ilə endi. İndi demək ki, fasilələr azalıbdır. 2 ildən 2 ilə demək ki, yetişib indi bu məsələ. Yəni 2 il bundan öncə bütün demək olar ki, bir 120 şəhərdə çalxalanma getdi və rejim də baxmayaraq ki, çalışırdılar ki, bunu o qanadı, bu qanadın üstünə atsınlar. Amma sonra gördülər ki, bu hər tərəfi bürüdü, hər tərəf əlovlandı. Rejim də imtihan daxilində varlı dövlətli bir ölkəni, İran adlanan yerin varı dövləti pulunu talayandan sonra bunların dinini, məzhəbini də xəşləyibdi. Mən demək ki, İran adlanan yerdə 1360-cı ildə öz gözümlə bunu görmüşəm. Günəş ilini deyirəm. Çünki olardı 70-ci illərin sonu. Evin zindanında mən gözümlə görmüşəm ki, analar gətirib uşaqlarını təhvil verirdilər ki, bu hansı siyasi qrupda üzvidi və filandı filan və o zaman bu da gündəlikdə idi belə bir şeylər. Atalar, analar öz uşaqlarını belə zindanlara verirdilər rejimə ki, day siz hər şey düz deyirsiniz, din xadimlərisiniz. Amma bu günləri biz görəndə misal deyək, da indi etnik mənsubiyyətini bilmirəm. Amma məsələn, Puriyanın demək ki, anası nə qədər də sıxırlar, boğurlar, qorxu yaradırlar, amma yenə də o həmin xanım ki, müəllimədir, mədrəsə müəlliməsidir, məktəb müəlliməsidir, gedir məktəbdə uşaqlara deyir ki, mən sizinlə vidalaşmalıyam, oğlumu öldürüb rejim, oğlumu yolun davam edəcəyəm. Və yaxud onların evində olan hamı tutuqlanıb, onların qırxında, onların demək ki, böyük nənələri, annələri tək başına oturub deyir ki, külli familimizi tutublar, mən annə namaz qılan çarşaflı dayanmışam bu rejimin qarşısında, mən dayanmışam. Yəni, bu örnəklər külli İran adlanan yerdə hər nə var. Amma biz türk olaraq Azərbaycanın taleyi ilə birbaşa məşğul olan adamlar kimi, bəli, indi bu rejimdən biz soruşaq. Siz gəldiniz, söylədiniz ki, bir ay bundan öncə Təbriz ayağa durmadı. Amma, bəs nədən qorxurdunuz? Əgər doğrudan da Azərbaycan, külli Azərbaycan sakitdirsə, nəyə bu Azərbaycana belə demək ki, güc doldurubsunuz? Elə bu son günlərdə idi ki, göründü ki, siz top, tank, rəngi Azərbaycana daşıyırsınız. Və yaxud, aya doğrudan da öz ağzınız dediklərinizi qulağınız eşidirmi? Siz ki, bir yandan deyirsiniz, Təbrizdə bir xəbər yoxdur Ərdəbildə, bəs bu zindanları nəyə doldurubsunuz? Bu nazanın, itilatın, sıfahın zindanları doludur və insanları işgəncələrə məruz qoyursunuz və tutatutdur. Və yaxud, nə oldu sizə ki, hələ bu hadisələrin üçüncü günündə nədən oldu ki, əgər bu Təbriz sakitdirsə, bir işi yoxdursa, nədən sən demək ki, çıxartdın mallacıqazları, bəsizləri, sənin demək ki, kasa yalayanların hamısı tökdün bir küçüyə, demək ki, çağırsın, demək ki, ha, bunlar da məhkum edir, imama dayaqdırlar, Xamenəyə dayaqdırlar. Ayət doğrudan da neçə milyonluq Təbriz şəhəri elə bir küçəlikdir, bir xiyabanlıqdir. Və siz bundan nədən qorxurdunuz? Burada bir şey yoxdursa, gedin işinizin dalıyacaq da. Nədən qorxurdunuz? Amma indi sizə inanaq və yaxud sizin öz mətbuatınıza yazıblar, göstəriblər ki, bəli, Təbrizdə avtobuslar yandı və təhcə şəhərdir ki, orada qadınlar, xanımlar birbaşa sizin demək ki, İnqilab Qvardiyası ilə, sifahi pasları ilə, ittilat ilə, qarayaxalı adamları ilə əlbəyaxa döyüşüb. Bu günləri, deyək ki, Gələsən xanı ki, ayrı adından da qoyublar, tez də adları dəyişirlər. Burada oturanları 90%-dən artıq türkdülər. Ərdəbildəndir, Azərbaycandandır, Muğandandır. Amma söhbət buradadır ki, çox adam belə deyir ki, yox, Təbriz elə həməşəlik oturub səsi çıxmayacaq, çıxacaq. Gərək millətlərin milli mentalitetini düşünmək lazımdır. Milli dərin istəklərini düşünmək lazımdır. Bu günləri inkar edilməz Azərbaycanın güneyində bir milli hərəkat var. Əgər Qurt dərəsində 80 min insan qalxır ayağa, canım qurban olsun Azərbaycana, canım qurban Türkiyə və demək ki, mənim dilim öləndir filan yerə dönən deyib, bu millət hər tərəfdən deyir, bu hər dilinə bu Azərbaycan danışır.
Əjdər bəy, millət çörək istəyir, yoxsulluq çox dəhşət bir vəziyyətdə, amma küçəyə çıxanda da ölür. Belə bir fikir var ortada. Siyasi müxaliflər ən azından o gedib küçəyə çıxıb öləndə onun səsini dünyaya çatdıra bilirmi? Bunu edə bilmədiyini deyirlər tənqidçilər. Mən sizdən bir sual soruşum. Mən bir inqilab və bir də dövlətin bərpası hərəkatında Azərbaycanın quzeyində iştirak eləmişəm. Bəhmən inqilabında hər tərəfli iştirak eləmişəm. Aya, Məhəmməd Rızanın qabağında, Savvakın ordusunun qabağında kimsə Xubeyni gəldi demək ki, insanları qoruya bildimi? Xeyr, mən də o işin iştirakçısıdır Tehranın küçələrində və İran adlanan yerin hər yerində. Qoruya bildimi? Xeyr. Gül də takırdıq o tüfəhlərin başına, döndərib darağın qoyurdu, vururdu. Məsələ başqa bir şeydir. Xumeyni də elə özü gələndə də nə oldu? Əgər Xumeyni doğrudan qoruya bilirdisə, birinci gündə Ələvi mədrəsəsindən niyə qaçdı, gizləndi? Hələ demək ki, əldə silah vardı, filan var. Söhbət bundan gedir ki, bu günləri bu rejim görür ki, doğrudan da bu sonuncu teldir. Yəni siz deyirsiniz, bu etirazların orada xalq həlak olsa da, xalq canını versə də, deyirsiniz, bunun nəticəsi olacaq, elə mi deyirsiniz? Olacaq. Əfəndim, misal da mən sizə söyləyim ki, mən demək ki, bu rejiminlə ayaq-ayağa gəlirəm də, birisi mən öz gördüyümü deyirəm. Aya, sən gətirdin İran adlanan yerdə, 80-ci illərdə, 79-dan sonra zindanlarda, evində, demək ki, qırdın töhdünü, uşağa, böyücə, kiçicə, biz bunu gözümüzlə görmüşük. Rəhm eləmədim. Sonra millərcəni öldürdün ki, belə oldu ki, Ayətullah Müntəziri bu rejimin qurucularından onun səsi çıxdı, Talğanın səsi çıxdı. Özləriniz bir-birinizi yediniz, hamısının səsi qıra-qıra gəlibsən, asa-asa gəlibsən, edə-edə gəlibsən, indi də meydan oxuyursan ki, bəzi vaxt məsələn Beyt rəhbəri, Xamenin evindən deyirlər ki, yox, filan şəhərdə bizim xəbərimiz olmayıb. Əlbəttə bir-birinizdən xəbərsizsiniz. Çünki niyə? Fərman bir atəş deyibdi, ixtiyarı atəş deyibdi. Ağa özü çıxdı, ikir bundan qala dedi ki, yəni əliz açıqdır da, öldürür. Bu dəfə də Reuters yalan demir ki, Reuters də bu günləri öz kanalları gedib tapıb, indi çox adam deyir ki, yox, nə deyirsə, Sıpahla ağanın evi Reuters-i oyuna qoyub. Nə oyuna qoyacaq? Hər şey göz qabağındadır. Deyək ki, məşhur limanında, Bəndər-i Maşərdə hələ indi ölülər sölə çıxır. O kərəcdə, o səddin içindən çıxardan ölürlər ki, bir nəfər getmişdi çıxarda, 7-8 nəfər çıxardı, adamın özünə tuba aparıblar, su altına gedən, dalğıc. Və yaxud demək ki, Əl-Əhvazda kanalın içindən adamlar çıxır. Hər nə deyirlər, düz çıxır burada. İndi bu günlərdə Reuters gəlib, əvvəl başlandı ki, Amnesty International, başladılar əvvəlki 50 nəfər, 60 nəfər, 100 nəfər filan. İndi Amnesty International çıxardı 360-a, başqa kanallar çıxardı 400-ə. O birisi kanallar deyir 5000-dir, bu yandan da Reuters çıxdı deyir ki 1200-dir. Rəqəmlərin fərqli olmasına nə deyirsiniz? Mir Hüseyn Musəviyə yaxın kələmə web saytının da xəbərinə görə, yəni ölülərin sayı təqribən 700 nəfərdir. İndi misal üçün bu günləri birinci dəfədir. Demək ki, bu inqilab keçicilərinə bağlı bunların demək ki, o əlaltı jurnalistləri yazırlar. Bəli, 170 dənə, amma əgər Daxili İşlər Naziri gəlib deyir ki, onda məclisdə dilləmədə deyirlər ki, siz axı cəmaatın başına vurubsınız gülləni. Deyir ki, hə, ayaqlarına da vurmuşuq. Yəni nə? Yəni demək ki, ya misal üçün bunlar duşqa çıxardıblar, tank gətiriblər, müsəlsəl gətiriblər, ya demək ki, Şirazda o vortolyotun içindən milləti gülləyə bağlıdır. Yəni bir məsələ vardı burada. Məsələ budur ki, bu son hadisə, rejim ilə, hətta dinci, islamçı, omulqara İslam olsun, məzhəbçi, hər nə xəşdiyib, axıra çıxıbdı. Millətlərlə bu, demək ki, Tehran dövlətinin fasilə açıqdır burada. Dövlət deyilən məsələ hər qanatı olmuş olsun ki, bu millətlərə qarşı, insanlara qarşı savaş elam edibdir. İndi əgər biz gözləyirik, bunu demək ki, Fransa gəlib onaylayacaq, Macron qəbul edəcək, o birisi başqa dövlətlərdə öz mənafeləri də vardır. Çünki Tehran rejimi çalan demək ki, xəşdiyəndə pul xəşdiyir. Və yaxud Amerikada hansı boşluqlardan istifadə edəcəklər. Amma məsələ budur ki, dünənləri sən çıxırdın, Amerikanın səfirliyini tuturdun. Bu dəfə nə qədər dedilər, ya gedin oranı tutun, Hüseyin Şəriyyət Mədari, Şeyhan qəzetəsi, gedin İraqda tutun Amerika konsulluğu səfirliyini. Amma nə oldu? Keçən dəfə o inqilabın sabahıydı, tutdu, səhət çıxmadı. Bu gün Amerika deyil, konsulluqda bir saat artıq qalsın, vıracam. Yəni, hamı demək ki, bir dənə oyun gedir ki,
Bu demək ki, rejim çalışır ki, nəzir olsun, özün qurtarsın. Millətlər də bunu biliblər. Bu məsələ də getdikcə davam edəcək və iş gəlib yerə yetişib ki, hər kəs öz mənfəətini, milli dövlət mənfəətini, özünün demək ki, bölgədə olan mənfəətini hamı öz fikrinə qalıb ki, və rejim də bu günləri, bu özəlliklə bu Aban hadisəsi, bu benzin də olmasaydı. Bir dənə demək ki, o Tunisiya kimin, bəlkə bir dənə polis bir nəfərə bir təpik vurdu, onunla olurdu. O Məhəmmədin arabasını vırdılar, aşırdılar, Tunisiya və Ərəb baharı başlandı. İndi vəziyyət belə ikən, İran parlament seçkilərinə də çox az qaldı. Fevral ayında seçkilərin keçirilməsi gözlənilir. Seçkilərlə bağlı nə düşünürsünüz? Yəni, o etirazlardan sonraki bir atmosferdə İranda necə seçkilər, nə şəkildə bir seçkilər gözləyirsiniz? Fikirləriniz nədir? Mən demək ki, bütün bu baş verən hadisələrə bir türk kimi baxıram. Milli mənafiyimiz prizmasından baxıram bu məsələlərə. Kənarda dayanan kimi yox, əlbəttə. Qarşı tərəflərdə İran adlanan yerdə pozisyon və opozisyon da hər rəhdə olmuş olsa da, bunlar da hamısı öz demək ki, milli mənafələrini, hər küllər və mövqe bildilər. Biz də milli mənafəyimiz prizmasından baxırıq bu məsələyə. Bu Azərbaycanın xeyrinə nədir? 40 ilin içində bu məclisdə ki, Xumeyni çıxıb dedi ki, məclis rəsi umur həst. Harada rəsi umurdu indi həmin məclisin? Mən xanım edir, sələşurdan tutmuş, sadıqı və ki, özlərini süzgəsindən keçir. Görün nələrdir. Aya doğrudan büyünlərdə o məclisdən biri çıxıb deyir ki, məclis sədri umurdu, məclis hər işin başında. Deyir, xeyr, məclis ağanın dəftərinə baxır. Ağa elə bax, bu benzin məsələsində istəyirdilər nəcür olsa, dövlətin biraz abrını demək ki, örtü bastır eləsinlər. Oradan demək ki, Xameneyi demək ki, bir dənə hökm hükuməti o Kərrubi dönəmində də oldu. Hökm hükuməti göndərir, xeyr, lazım deyir bu söhbəti məclisdə açasınız. Məclis yoxdur, yəni İran adlanan yerdə Monteksiyon nə qədər açan ki, ölüb deyil. Amma burada üç dənə gücün bir-birindən ayrılması söhbət deyil, bu ideolojik bir dövlətdir. Ona görə də bunların fikirləri başqadır, ayrı ölkələrdə fitnə yaratmaqla daxildə də bu milləti, misal üçün bu günləri Kanadaya milyardlarla onları uğrayıb gətirən mənəm, və ya sonuncu Amerikanın Maliyyə Nazirliyindən çıxan o raportda milyardlarla bu pulları kim gətirib? Bu ağaların adamları filanı. Ona görə də bu İran adlanan yerə məsələdə də parlaman yox, prezident seçkilər. İndi Ruhaniyə deyirlər ki, və siz seçki qabağı belə vədələr verirdin. Deyək, o zaman sülh zamanıdır, indi savaş zamanıdır. Ki, mən onu sülh zamanı üçün demişdim o vədələri. Kim elədi? Xatəmi yerinə yetirdi mi? Rəfsəncani mi? Bəni Sədri mi? Rəcai mi? Hansı? Ya Əhmədi Nəcad, bunların hansı? Axırda da bir dənə də bunların heç birisi, bu deyiləm millət vəkilləri və yaxud prezidentlər, bunları safsurluq əldən qoymayıblar çıxın gözü. Ona görə də bu da belədir ki, bizim Ədəbil küçəsində mallaların, risalələrin satardılar. Bir səfə kağız olardı, o satıcı küçədə çığırardı. Tələdir, toğlamadır, ağanın risaləsidir. İndi də eyni şeydir. Tələdir, toğlamadır bu sözlər, bu söhbətlər. Hə, xala xətrin qalmasın, əlbəttə o süzgəz məsələsidir. Hər kəs İran adlanan yerdə o yüzdən irak qondarma məclisə gedirsə, o süzgəzdən keçməlidir. Süzgəzdən keçməli yəni nə? Yəni göbəyin Hizbullah kimi kəsilməlidir. Göbəyin demək ki, bəsizi kimi kəsilməlidir. Göbəyin hansı cinayətlərdə əlin olmaqla kəsilməlidir. Yoxsa orada cənnəti durub 90 neçə yaşında qılıncına. Qoymur orada heç kəs keçir. Hətta bu dəfə deyiblər ki, millətlər məsələsindən reklamlarınızda istifadə eləməyin. Yəni, elə ki, seçkilər gələndə Azərbaycanda tapılır mallacığazlar, bəsizi, paslar, dua atəşi olanlar milliyyətçi. Adam qorur, bu bir gecədə yalandan gətirdilər, fraksiya yaradırdılar, 100 nəfərdir. Ya bir dənə dəli bambılını da ortaya salmışdılar, ələ salırdılar və yaxud bağışda onu çox üzr istəyirəm. Axı, bu Pezeşkinyanın harası türküdür? Yəni, bunların hamısı absolut bir şey deyilə. Hər kəsinin kökünə baxın. Bu illərin içində, baxın bu 40 ilin içində, kimləri ora gediblər? Əliqanlı cinayətlərdə əli olmuş və bu günləri ən azı korrupsiyada, rüşvətdə, bunu bütün murdar işlərdə əli olanlar. İndi biri dədə ortaya düşür, ay qardaş, amandı gəlin, sirədən qalan qotur olar, bunlar hamısı oyunbazlıqdır və siz İran adlanan yerdə kanusiyanı bilmirsiniz. Bəs bunun qanunlarını oxumayıbsınız və bilmirsiniz ki, bu hesab verə bilməyə. Əgər bunun demək ki, bu günləri, o, dövlət məmurunun maaşını verə bilmirsə, millətin çörəyini verə bilmirsə, fəhlənin haqqını verə bilmirsə, müəllimin haqqını maaşını 6 aylarından verə bilmirsə, amma məsələ budur ki, bu məsələlərə dəli daxil bir tərəfə,
qonşu ölkələrdə cana gəlib. Bu İraq, Şiyə, Əraqdır bu günləri səni oradan çölə atır.